2011 oktyabr BMT Baş Ansambleyasının qərarı ilə Beynəlxalq Qızlar Günü kimi qeyd edilir. Odur ki, bizdə şəhər sakinləri arasında sorğu apardıq. Görəsən, onlar ailədə oğlan və qız evladı arasında fərq qoyur mu? Bütün qızlar toplandıq, toplandıq, toplandıq. Sorduq. Qızın qız yeri var, oğlanın oğlan yeri var. Onun fərqi yoxdur. Qız mənim üçün oğlanla yaxşıdır. Əksinə qız ata-ananı oğlana çox istəyir. Qız daha gözəl övladdır. Qızınız olduğunuza görə özünüzü nə vaxtsa kimlərdənsə xoşbəxt hissələmisiniz ki, qızınız? Bəli, bəli, mən hamıdan üstün tuturam özümü, çox xoşbəxtəm. Birinci evladlardan mən qız evladınam. Bala-baladır, fərqi yoxdur. Abort eləyənə də pis baxıram. Ay, bala övladdır, qız oğlan övladdır, şükür verən. Lic bağlı övlad olsun. Qız oldu, oğlan oldu onun. Heç fərqi yox. Mən seçmirəm, yox. Elə oğul da, qız da. Evladdır ikisi də. Qızımla iki dənə nəvəm var. Bir oğlan, bir qız. Bir dənə də oğlan nəvəm var. O da oğlumla. Mən şəxsən heç birinə fərq qoymuram. Allah nə versə odur. Bunlardan başqa mənim iki qızım var, bir oğlum var. Böyücü də qızdır, o yanımda yoxdur. Mən uşaqlarımda fərq qoymuram. Bütün qız uşaqlarına, qız ballara can sağlığı arzulayıram, uzun ömür arzulayıram, yaxşı həyat. Geniş imkan arzulayıram. Təbrik edirəm bütün qızlarımızı. Sizi də təbrik edirəm, gözəlim mənim. Günü-gün olsun, 100 belə, 200 belə yaşlar keçsin, günlər keçsin, bayramlar olsun, ay bala. Bütün cavanlara, bütün qızlara gözəl ana olmağı arzulayıram. Gözəl tərbiyəli ailə başçısı olmağı arzulayıram, ailə xanımı olmağı. Dünyamız düzgünlük olsun, qızlar da xoşbəxt yaşasın. Hamı, bütün qızlara xoşbəxtlik arzulayıram. Her şey kızlar için olsun.